244 kq-dan artıq narkotik vasitə olan heroinun ölkənin gömrük sərhəddindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısı alınıb. Dövlət Gömrük Komitəsi Əməliyyat İstintaq Baş İdarəsinə daxil olan məlumat əsasında Cənub ərazi baş gömrük idarəsinin Astara gömrük postunda keçirilən əməliyyat tədbiri nəticəsində Azərbaycan ərazisindən tranzit keçməklə İran İslam Respublikasından Ukraynaya təzə qarpız yükü aparan 2 ədəd daf markalı yük avtomobili saxlanılıb. Avtomobillər Astara gömrük postunun inzibati ərazisində yerləşən stasionar rentgen usundan keçirilib, şübhəli cizgilər müşahidə edildiyindən həmin nəqliyyat vasitələri əsaslı yoxlanılıb və yük boşaldılıb. Təkrar yoxlama zamanı yük nəqliyyat vasitələrinin qoşqusunun ön divarının arasındakı boşluqlarda kustar üsulla düzəldilmiş gizli saxlancı yerindən 303 ədəd bağlamalarda qablaşdırılma ilə birləşək sisi 244 kq 605 qram olan narkotik vasitə aşkar edilib, fakla bağlı araşdırma aparılır.